Salam hörmətli AK qrupun dəyərli izləyiciləri, bugün sizlərə Balakən rayonunun Qabaqçöl vağzalından cəmi 300-400 metr bir məsafədə yerləşən gözəl bir torpaq sahəmizi təqdim edəcək. Torpaq sahəmiz gördüyünüz bu ərazilərdir. Ümumi sahəsi 7 sotdan ibarətdir, baxa bilərsiniz dostlar. Qarşı tərəfinə düşən hissəsi də geniş bir əhatəyə malikdir. Qeyd etdiyim kimi, ümumi sahə 7 sotdan ibarət. Qiymət 1 sotu 2500 manata təklif olunur. Gözəl bir yerdə Balakən rayon Qabaqçöl vağzalından cəmi 400 metr bir məsafədə yerləşir. Qiymət qeyd etdiyim kimi 2500 manata təklif olunur. Zəng vurun, bizimlə əlaqə saxlayın. Gözəl bir yerdə torpaq sahəsi axtaran varsa AK qrup şirkəti ilə əlaqə qursun. Qeyd etdiyim kimi kupçalıdır. Bütün sənədlər əldədir. Qeydiyyat notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən gün ərzində əmlakı alaraq adınıza keçirə bilərsiniz. Gördüyünüz kimi işıq xətləri, qaz xətləri tam qarşısından keçir. Əlavə olaraq daxilində suyu da çəkilmişdir dostlar. Gördüyünüz kimi daxilində suyu xətləri çəkilmişdir. 7 sotdur. Belə deyim, sol tərəfə düşən hissəsi kubik hasarla hasara alınmışdır. Qarşı tərəfi də belə bağlıdır. Bəyim qiymət də qeyd etdiyim kimi 1 sotu 2500 manatdan təklif olunur. Gördüyünüz kimi bu ərazilərdə hər bir tərəfdə yeni evlər inşa edilmişdir. Asfalt yoldan gördüyünüz kimi asfalt yoldan cəmi 50 metr, bəlkə də az 40 metr bir məsafədə yerləşir. Bu hissədir. Gördüyünüz kimi qarşı tərəfinə düşən hissəsi də kifayət qədər eninə malikdir. Zəng vurun, AK qrup şirkəti ilə əlaqə saxlayın. Ekranda gördüyünüz nömrələr şirkətimizə məxsusdur. Birbaşa ekrandakı nömrələri yığaraq AK qrup şirkəti ilə əlaqə saxlaya bilərsiniz. Əlavə olaraq bütün sosial şəbəkələr vasitəsilə AK qrupun hesabına girərək əlaqə qura bilərsiniz. Deməli dostlar, əgər sizdə də əmlakın satışında və alışında hər hansı bir çətinlik yaranıbsa, AK qrup şirkəti ilə əlaqə qura bilərsiniz. Bizim şirkətimiz vasitəsilə satmaq istədiyiniz əmlakı tez bir zamanda təqdimatlı şəkildə çəkilərək bütün Azərbaycan xarici və daxili hər bir tərəfdə əmlakınız göstərilərək tez bir zamanda satılmasına nail olunacaqdır. Və axtardığınız və yaxud da xəyal etdiyiniz əmlakı yenə də AK qrup şirkətinin vasitəsilə tapa bilərsiniz. Bizim vasitəmizlə aldığınız əmlakda və yaxud da satdığınız əmlakda heç bir zaman çətinliklə üzləşməyəcəksiniz, heç bir zaman da bəlim aldanmayacaqsınız. Əmlakınızı AK qrup şirkətinə həvalə edə bilərsiniz. Deməli, torpaq haqqında bütün məlumatları sizlərə verdim. Yəni, Qabaqçöl vağzalına 400 metr bir məsafədə yerləşən ümumi sahəsi 7 sotdan ibarət olan kupçalı sənədli bir torpaq sahəsidir. 1 sotu 2500 manat olmaqla torpaq sahəmizi bir nəfər ala bilər. Yəni, gözəl bir yerdə torpaq sahəsi tikmək istəyirsiniz, almaq istəyirsinizsə AK qrup şirkətinə müraciət edə bilərsiniz. Yəni, torpağın kupçada olan təyinatı da həyət yanı sahədir. Yəni, torpaq sahəmizi aldıqdan sonra həmən tikintisinə başlaya bilərsiniz. Gördüyünüz kimi geniş, böyük bir əhatəsi olan gözəl bir torpaq sahəsidir. Kanalımıza abunə olun. Bütün bizləri, bütün sosial şəbəkələr vasitəsilə izləməyi unutmayın dostlar. Çünki satılan əmlaklardan, bizi izləyin ki, satılan əmlaklardan siz də xəbərdar ola bilərsiniz. Hər bir tərəfdə Balakən rayonunda və yaxud Bakı şəhərində satmaq istədiyiniz əmlakı bizə həvalə edə bilərsiniz. Biz sizin əmlakınızı tez bir zamanda səliqəli bir şəkildə çəkərək, təqdimatlı şəkildə hər bir nəfərə göstərərək əmlakınızı tez bir zamanda satacağıq və sizlərə xoş bir təbəssüm bəxş edəcək. Çox sağ olun. Hər birinizin diqqətinizə görə minnətdaram. Bizim YouTube kanalımıza abunə olmağı unutmayın dostlar. Sağ olun.